müharibənin gedişatı nə qədər uzana bilər? Ümumən siz doğru buyurursunuz. Bəzi yoldaşlar Sayın Erdoğan'ın vasitəçiliyi ilə, Türkiyənin və BMT'nin vasitəçiliyi ilə ötən il aparılan danışıqlara güvənərək belə fikirlər söylüyordular və hətta Ukrayna tərəfini nümayəndə heyətinin rəhbəri də belə fikirdə söyləmişdi, ümid verici. Amma sonradan bilindiyi kimi kateqorik olaraq həm hərbiçilər, həm ictimaiyyət, parlament bunun əksinə gedərək Zelenskini bu danışıqlardan çəkindirdi. Bugün Rusiya rəhbərliyinin hər hansı bir güzəştə gedəcəyi təəssüf ki, güman edilmir. Çünki onlar əgər gedərlərsə, tamamən özlərini siyasət səhnəsindən silinmiş hesab edə bilərlər. Təbii ki, dediyiniz kimi, Ukrayna tərəfi də dediyi məsələlərdən dönməyəcək. Hər hansı bir kompromis variantının olacağı... Hansı bölgələrdə gərginlik? Gərginlik dediyimiz kimi, əsasən Bahmut bölgəsində gedir. Çünki Rusiya bütün qüvvələrini, xüsusi təyinatlarını, əlində qalan deməli, desantlarını, həmçinin Wagner, daha sonra isə Patriot adlı olar, deməli, çevik qüvvələr yaradıblar, xüsusi təyinat, daha doğrusu qordudan kənar, navimlik deyirlər də oralara. Onları yaradıblar, onların vasitəsi ilə tam güclərini bura qoyaraq, həmçinin artilleriya, aviasiya atəşləri ilə bu nöqtələri, bax bu şəhərləri tamamən almağa israrlıdırlar. Əsasən burada gedir söhbət. Və təbii ki, bunları alandan sonra isə onlar hər hansı bir məsələni diktə etməyə çalışacaqlar. Amma bu günləri Amerikanın dəstəyi, həmçinin Amerika Birləşmiş Ştatlarının prezidentinin bölgəyə səfəri gözlənilir. Həmçinin dediyimiz, artıq qeyd etdiyimiz tədbirlər həyata keçirilir. İrana və Rusiyaya qarşı yeni sanksiyalar hazırlanır və bunun fonunda mən düşünürəm ki, həmçinin ötən dəfə burada bizim qeyd etdiyimiz kimi hal-hazırda Almaniyanın və əsasən də Polşanın poligonlarında hazırlanan Ukrayna korpusları, onların əsas qüvvələri hissəsi, zabitləri, hərbi mütəxəssisləri o cərgəyə qoşulduqdan sonra mən düşünürəm ki, o alınan, siz dediyiniz, qeyd etdiyiniz tanklar və aviasiya alındıqdan sonra biz Ukrayna tərəfinin əks hücumunu ötən dəfə qeyd etdiyimiz kimi haradasa martda, əgər biraz gecikdirsə, apreldə müşahidə edə biləcəyik.